Vacib, haram, mübah, müstəhəb, məkruh. Deməli, oturub su içmək, bir də sağla yemək hansına daxildir? Sağla yemək vacibə daxildir. Sağla yemək vacibə daxildir. Solla yemək harama daxildir. Solla yemək. Düzdür, alimlər ixtilaf ediblər. Solla yemək harama daxildir, yoxsa məkruha. Yəni, kərahədir, yoxsa təhrimdir. Burada ixtilaf ediblər. Səhih budur ki, haramdır. Yəni, kimsə sol əlindən yiyərsə, günah daşıyır. Günah kazanır. Kərahə olsaydı, məkruh. Günah deyildi. Bəyənilmir. Yeməsən daha yaxşı idi. Lakin səhih budur ki, harama daxildir. Sağla da yemək. Sol harama daxildirsə, sağ avtomatik nə olur? Vacibə daxil olur, düzdür? Deməli, sağla yemək daxildir hara? Vacibə. İkinci, ayaq üstə su içmək. Oturub ya, ayaq üstə. Ayaq üstə su içmək səhih budur ki, səhih budur. Düzdür, alimlər ixtilaf ediblər. Səhih budur ki, ayaq üstündə su içmək əgər zərurət yoxdursa, bəyənilmir. Bəyənilmir, nəfərdir? Məkruh. Bəli, yəni ayaq üstündə su içmək məkruhdur. Əgər zərurət yoxdursa, yəni ayaq üstündə içməyə ehtiyac yoxdursa, zərurət. Məsələn, mən ayaq üstündə içə bilərəm, oturmaq da oturub içə bilərəm. Ayaq üstündə içsən, heç bir şey olmadığı halda, bu məkruhdur, bəyənilmir. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, ehtiyac gələndə zərurət, ayaq üstə içmək. Mən, yəni, ayaq üstə içməliyəm. Ehtiyac var. Hər hansı bir halda, hə, vəziyyətdən. Onda deyir ki, kərahə qalxır, deyir, məkruh. Məkruhluq qalxır üzərindən. Yəni, icazəli olur, ibəhə olur. Biri də o babdan yüngül tarixdə oturub gəlməkdir. Bunu başa düşdünüz? Bəli. Olmadıqsa, yəni içməmək. Nə başa düşdünüz? Ayaq üstə duranda. Təbiyyət olmadan içməmək, yəni... Nədir, haramdır? Yox, yox. Hə, nədir? Məkruhdur. Zərurət olmadan. Deməli, oturaraq su içmək nədir bəs? Deyilən şey bizə günah yazılır, yoxsa? Xeyr, xeyr, yazılmır, xeyr. Yazılmır, amma bəyənilmir. Bəyənilmir, yəni tərki daha yaxşıdır. Oturub içmək də sünnəyə uyğundur. Oturub içmək də müstəhəbdir, savabdır yəni. Bəli. Yəni, oturub yemək, içmək bu savabdır, müstəhəbdir. Ayaq üstündə yemək, içmək bəyənilmir, məkruhdur. Düzdür? Bəli. Ehtiyac olarsa isə məkruhluq da qalxır, ibəh olur. Həx. Bir də yüngül bayraq oturub, oturmamaq, ya da ki, oturmaq. Həmən şey deyil, eyni şey deyil. Eyni şey deyil. Ayaq üstündə böyül etmək, bu icazəlidir. Heç bir maniə yoxdur. O icazəlidir, heç bir şey yoxdur. O oturanda da ola bilər də. Yəni, ondan sən əmin olmalısın. Əmin olsan, sidik dəymir və əmin olsan ki, görmürlər, ayaq üstündə etmək icazəlidir. Orada yəni bir problem yoxdur, ayaq üstə eləmək yəni. Xeyr, problem yoxdur.